olan kimi 20 tane kasıp xəstə uşağı olan ata geçsin. Mənim uşağım geçsin. Bugünkü gün mən bu damda soyuq evdə açsız qalım. Mən elə olub 2 manat bir gəlindən 5 manat bir oğlandan almışam. Mən onu kontra çörəyə vermişəm. Kanalımıza müraciət edən Şəmkir rayon sakini Elnarə Abdullayeva bildirir ki, onun oğlu Kənan Kazımov sentyabrın 21-i hərbi xidmətə çağrılıb və hazırda xidmətini davam etdirir. Ana əlavə edir ki, yaşadıkları kənddə bir neçə şəxsin övladına hərbi xidmətə çağırış üçün məktub gəlsə də, imkanı olan şəxslər bəzi miqdarda pul verərək övladlarını hərbidən yayındırıb. Vətəndaş qeyd edir ki, evin tək çalışanı onun oğluydu və o, hazırda hərbi xidmətdə olduğu üçün dolanmaqda çətinlik çəkir. Ona yardım edilməsi üçün kənd bələdiyyəsinə və aidiyyatı qurumlara müraciət etsə də nəticəsi olmuyor. Şikayətçi kanalımız vasitəsilə ölkə başçısı İlham Əliyev və birinci vitse-prezident Mehriban Əliyevaya müraciət edir. O, ona yardım edilməsini xahiş edir. Mən bu həyatda yaşayıram, yəni, bax, bu vəziyyətdə bu evdə yaşayıram. Yəni, mənim oğlum sentyabrın 21-dən Kazımov Kənan Qədiroğlu sentyabrın 21-i günü hərbi xidmətə öz kəndimizin sovetliyindən çağırışından gedibdir. Geçsin, mən bu vətənin borcudur, eləməlidir. Ən azından sağ olun, qərar çıxardıbsınız, qərar veribsiniz. Mənim bu evimi xahiş edirəm. Baxın, görün, mən nə vəziyyətdə yaşayıram. Mən işə gedirdim hətta hərdən. Bu əyəqqabını mən bir qonşudan alıb, əyəqma geyinib 5 maat, 3 maat üçün işə getmişəm. Bu mənim evimə bir aydan çox qırılan odundur. Mən hələ bunu yandırmamışam ki, bəlkə qarı quş oldu. Mənim yaşayışım budur. Bax, bu vəziyyətdə mən yaşayıb, mən balamı saxlamışam. Bir ana, bir bala bir evdə qalmışıq. Bu mənim yaşadığım evim, bu mənim yaşadığım mühit. Xahiş edirəm, bu işə baxın. Mən bu vəziyyətdə yaşayıram. Mənim evimin dolanması budur, vəziyyəti budur. Allaha and olsun. Mənim uşağım oraya gedən bir gündə mənim 2 dəfə bu çörəmdə qabımda 40 qəpli çörəyim olur. Mənim yaşayışım budur. Cənab prezidentim, sizdən çox-çox xahiş edirəm. Uşağım 3 ayə keçdi. Dəfələrlə nümayəndəm Qafarov Turan müəllimin yanına getdim ki, ən azından kənd sovetliyində işləyirsən. Mənə bir kağız yaz, mənə köməklik eləyin, mən uşağımı gətirdim. Mənə dedi, hara getsən, get, mən bu işə baxmıram. İndi sizdən xahiş edirəm, Mehriban xanım, siz də məni kimi anasınız. Siz də məni kimi əziyyət çək bala saxlamışsınız. Mən o Kənanı kimlərinsə qabağında saxlamışam. Mən utanırdım indiyə kimi, deyirdim ki, mən bu çəkilişi eləmiyim, amma mən məcburam, mən bu vəziyyətdə yaşayıram. Xahiş edirəm İlham Əliyev sizdən, dönə-dönə. 21-dən, görün, bu 21-dən çağırış olan Şəmkir rayonu Əliyaqıflı kəndinə, Müdafiə Nazirindən siz çəkdiyiniz, qol qoyduğunuz, imzaladığınız, hansı bir şəxsiyyətin verdiyiniz adla görək neçə nəfər uşaqlarımız bir dəqiqə Kəlbəcərdə qulluqdadır. Bu kənddən 20 dənə uşaq gedib. Xahiş edirəm, bu kəndin nümayəndəsindən, vayinkomatından soruş. Niyə Kənan kimi 20 dənə kasıb xəstə uşağı olan ata geçsin? Mənim uşağım geçsin. Bugünkü gün mən bu damda soyuq evdə açsız qalım. Mən elə olub 2 manat, bir gəlindən 5 manat bir oğlandan almışam. Mən onu kontra çörəyə vermişəm. Mən yalan danışmıram, özüm şəkər xəstəsiyəm. Xahiş edirəm, bu işə baxın. Mən dəfələrlə hamının əyağına qaçdım. Çünki pulum yox idi, məni qovdular. Yəni, başa düşünə olmadı. Demədilər ki, bu ana bu damın altında ürək ağrısında yaşayır. Mən o göstərdim o kişi əhqafsında. Bu kətdən bir adamındır. Onu mən əyağıma keçirdim, mən qapıda əyağımda gəzdirəm. Xahiş edirəm, Mehriban xanım, İlham Əliyev, bu işə baxın. Kazımov Kənan Qədiroğlu, o uşağı mən 14 ildir boşanmışam, ailəm dağılıbdır, mən o balamı zülümlə saxlamışam. Xahiş edirəm, bu kəndimdə gizlənən oğlanlar, pul gücünə yatan oğlanlar, həftən enerjiyə çıxmadı, onlar gecə sigara çəkməkdən ötürün eşiyə çıxdılar. Sən kət sovetliyindən,
Soruş görək bu kəndə neçə uşağın siyahısı gəlib, neçə uşaq ordudadır. Demək bütün uşaqlar pul gücünə yatdı, bizim kimi kəsib alınan balalar getdi. Xahiş edirəm, mənim balama köməklik eləyin, o uşağın mədəsi xəstədir. O uşaq 8 yaşında bir ay Şəmkir balisəsində, Sarlıq balisəsində mən ana bala yatmışam. Sizdən çox-çox xahiş edirəm, mənim yatdığım, durduğum mərcət bu evdir. Mənə köməklik elə, mənim balam gəlsin. Nə qədər olsa günü 2 manat qazanırdı, bir çörək alırdısa da o mənə bəs eləyirdi. Heç olmasa mənim balam gəlsin. Xahiş edirəm.